Azərbaycanda daxili turizmin inkişafını sürətləndirəcək yeni layihə hazırlanıb. Bu çərçivədə ölkəmizdə yerli rezervasiya platforması yaradılır. Bununla bağlı artıq tender də keçirilib. İlk dəfə yaradılacaq yerli booking platformasının bir çox üstünlükləri olacaq. Ölkəmizdə istirahət məkanları daha əl çatan olacaq. Bununla bağlı yerli booking platforması hazırlanır. Azərbaycan Turizm Bürosunun İdarə Heyətinin sədr müavini Bəhruz Əskərov deyir ki, platforma yerli layihə olduğu üçün turistlərin büdcəsinə müsbət təsir göstərəcək. Onun sözlərinə görə, vətəndaşların seçim imkanı da genişlənəcək. Platforma ümumiyyətlə müxtəlif yerləşdirmə obyektlərini, tur paketləri və turizm sahəsində müxtəlif məhsullar təqdim edən şirkətləri bir yerə gətirərək, bir platforma gətirərək onları yerli turistlərlə əlaqələndirəcək və müxtəlif turların rezervasiyası üçün prosesi daha da rahatlaşdırılacaq. Belə ki, turistlər təklif olunan bütün məhsulları bir yerdə görə biləcəklər və istədikləri məhsulları dinamik şəkildə seçərək onlayn ödəniş edib və turu əldə edə biləcəklər. Bəhruz Əskərov qeyd edir ki, bütün yerli turizm şirkətlərinə platformadan istifadə üçün imkanlar yaradılacaq. Turizm təklifləri üçün isə heç bir ödəniş tələb olunmayacaq. Platformadan Azərbaycan vətəndaşları və ölkəmizdə yaşamaq hüququ olan xarici vətəndaşlar istifadə edə biləcəklər. Həm birbaşa platforma üzərindən bu paketləri rezervasiya edə biləcəklər və ya turizm şirkətləri vasitəsilə onu rezervasiya edə bilərlər və eyni zamanda gələcəkdə nəzərə tutulub ki, layihənin həm müxtəlif sosial qruplar üzrə müxtəlif təkliflər olsun. Eyni zamanda Azərbaycanda mövcud müxtəlif cashback sistemləri vasitəsilə də əlaqələndirilsin. Belə də və beləliklə yerli turistlərə daha yaxşı xidmət göstərilsin. Bəhruz Əskərovun sözlərinə görə gələcəkdə turistlər üçün nəzərdə tutulan fərdi evlərin də platformaya yerləşdirilməsi mümkün olacaq.